Çəkirəm, danışıram. Hörmətli cənab prezidentimiz, sizdən xahiş edirik ki, bu şəhid ailələrinə odun verməkdə köməkli eləsiniz. Biz yerli meşə idarəsinə müraciət elədik. Hər bir şəhid ailəsindən kubuna 100 manat pul istədilər. Xahiş edirik, bu barədə bizə köməkliyinizi göstərəsiniz. Yeri meşə idarəsindən Ağdaşlarına Bakıxan sakindir bu söhbət eləyən. Yeri meşə idarəsinə müraciət elədik ki, prezident bu boyda qaşqına 5-ci, 10-cu mərtəbələrdən binalar fikir verir. Siz çürük odunu bizə vermirsiniz, üstündə də 100 manat kubuna pulsuzsunuz bizdən. Xahiş edirəm, cənab prezident, bu barədə bizə kömək edərsiniz. Ağdaşlarına Bakıxan sakindir, Abdülləyev sədrətdir.